Söhbət sujetimizin qəhrəmanları orta məktəb şagirdlərdir. Amma yaşları 18, 30, hətta 40-a yaxındır. Onlar müəyyən səbəbdən orta məktəbi bitirə bilməyiblər. Dövlət isə bu insanlara yenidən tam təhsil alma imkanı yaradıb. Reportaj izləyək. Paytaxtın Nərimanov rayonunda fəaliyyət göstərən 193 sayılı orta mümtəhsil müəssisəsində dərslər saat 18-dən sonra da davam edir. Axşam qruplarının şagirdləri ancaq bu saatda məktəbə gələ bilirlər, çünki gündüz işləyirlər. Qayğılarının çox olmasına baxmayaraq, hədəfə çatmaq üçün yarımçıq qalan təhsillərini davam etdirməyə çalışırlar. Hədəfim odur ki, attestat alım, ali məktəbə qəbul olum. Əsas ixtisasım da idmandır, idmanı sevdiyim üçün, idman müəllimi üçün fəaliyyət göstərmək istəyirəm. 12-ci sinifdə qiyabi oxuyan Həmidin 24 yaşı var. Müəyyən səbəblərdən təhsili yarımçıq qalsa da, oxumaq həvəsindən düşməyib. Təhsil almağı, savadlı olmağı çox istəyir. Sinif yoldaşı 25 yaşlı xanım da təhsilini başa vurmaq və attestat almaq arzusundadır. Mən əslində 8-ci sinifdən təhsilimi dayandırmışam. Biraz problem oldu ailəmdə. Onun üçün təhsilim yarımçıq qaldı. İmtihan verib, attestatını alsa institutda vermək istəyirəm. Özüm idmançıyam. İdmanla məşğulam, idman institutuna vermək istəyirəm, idman müəlliməsi. İndi inşallah qəbul olsam, işləyəcəm, oxuyacam. Təhsildən bir qədər uzaqlaşdıqları üçün çətinlikləri olduğunu etiraf edirlər. 40 ilə yaxındır Azərbaycan Dili və Ədəbiyyatı fənnini tədris edən Sara müəllimə deyir ki, şagirdlərinin oxumağı zəif olsa da təcrübəli pedaqoqlar onların təhsilə maraqlarını artırmağa çalışır. Oxusunlar və gələcəyin savadlı mütəxəssisi olsunlar. Gələcəyi qurucularından olsunlar. 193 sayılı orta məktəbin nəzdində fəaliyyət göstərən qiyabi qrupda 202 şagird təhsil alır. Onların ən kiçiyi 18, ən böyüyü 36 yaşındadır. Dərsləri həftədə 3 dəfə axşam 18:30-da başlayır. Məzunlar arasında qiyabi məktəbi fərqlənmə attestatı ilə bitirənlər də var. Əvvəlki illərdə mümtəhsil məktəblərində oxuyub tam orta təhsilini bitirə bilməyən şəxslər üçün daha bir imkan mayın 15-16-sında yaradılacaq. Onlar eksternat qaydasında imtahanlardan keçərək attestat ala bilərlər. Bunun üçün aprelin 30-una dək sənədlərini Bakı şəhəri üzrə təhsil idarəsinə verə bilərlər. Eksternat imtahanlarında uğur qazanan şəxslər attestat almaq üçün Dövlət İmtahan Mərkəzi tərəfindən tam orta təhsil səviyyəsi üzrə keçirilən buraxılış imtahanlarında iştirak hüququ qazanacaqlar. Günel Feyzullayeva, Kəmran Soduyev, Nərmin Xəlilova xəbərləşir.